Salam, hər vaxtınız xeyirli olsun. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Avropa İttifaqı ilə Azərbaycan arasında danışıqların növbəti mərhələsi olacaq. Avropa İttifaqı Azərbaycan tərəfdaşlığı haqqında yeni sazişə dair danışıqların növbəti mərhələsi gələn həftə Bakıda keçiriləcək. Bu barədə Azərbaycan Xarici İşlər Nazirinin müavini Mahmud Məmməd Quliyev bildirib. Onun sözlərinə görə, ötən il başlayan danışıqlar 3 istiqamətdə – siyasi və təhlükəsizlik məsələləri, ticarət və investisiya məsələlər, müxtəlif sektorial məsələlər üzrə uğurla davam edir. Növbəti görüşdə siyasi məsələlər müzakirə olunacaq. Danışıqların sonuncu mərhələsi may ayının əvvəlində baş tutub deyə bildirib. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin siyasət şöbəsinin rəhbəri, nümayəndəliyin birinci müşaviri Denis Danilidis təsdiq edib ki, yeni sazişlə bağlı danışıqların növbəti mərhələsi 29-30 mayda Bakıda keçiriləcək. ATƏT-in Parlament Assambleyasında Paşinyanın Dağlıq Qarabağa qanunsuz səfəri məsələsi qaldırılacaq. ATƏT-in Parlament Assambleyasının iyul ayının 7-11-də Berlində keçiriləcək sesiyasında Dağlıq Qarabağ münaqişəsi və Ermənistanın baş naziri Nikol Paşinyanın işğal olunmuş ərazilərimizə səfəri, eləcə də bəyanatları ilə bağlı məsələlərə toxunulacaq. Bunu jurnalistlərə açıqlamasında ATƏT-in Parlament Assambleyasının vitse-prezidenti, Azərbaycanın qurumdakı nümayəndə heyətinin rəhbəri Azay Quliyev deyib. Onun sözlərinə görə, Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsi hər zaman Azərbaycanın ATƏT-in Parlament Assambleyasındakı nümayəndə heyətinin gündəliyində duran birinci məsələ olub. Əvəz Zeynalı Bakı Şəhər Ağır Cinayətləri Dair İşlər İdarəsinə çağırıldı. Hüseyn Abdullayev məsələsi gündəmdədir. Əvəz bəy, sizi bugün prokurorluğa çağırmışlar. Nə üçün çağırmışlar və nə ifadə edirsiniz? Məlum oldu ki, təxminlərimiz doğrudur. Hüseyn Abdullayevin Kuskanın işi üzrə çağırdılar, çağırıblarmış. Bununla bağlı müəyyən suallar oldu, müəyyən məsələləri danışdıq. Kuska ilə tanışsamı, dostluğumuz olubmu, münasibətlər necə olub, yazılar məsələsində necə baş verib. Mən bu sualları soruşdular. Məlum oldu ki, Hüseyn Abdullayev mənə zəng eləyib. Mənim özümə də maraqlı bir şey gəldi. 2016-cı ildə. Mən bu yadımda deyil. Ona dedim, zəng eləyibsə eləyib. Yəni, bizə dünyanın hər tərəfindən hər kəs zəng eləyə bilər. Yüzlərlə zəng gəlir. Yüzlərlə Facebook-dan, WhatsApp-dan, digər iletişim vasitələrindən, şəbəkələrdən bizə problemləri olan, nə bilim, dərdi olan, səhəri olan adamlar zəng eləyir. Kuska ictimai siyasi xadimdir. Azərbaycan ictimai siyasi mühitində bütün hallarla, təlatümlərlə, qalmaqallarla yaşanan bir adamdır. Deputat olub, Azərbaycan hakimiyyətinin təsis olunmasında, qurulmasında, qorunmasında müstəsna xidmətləri olub. Sonra da gedib mühacirətə və təbii ki, hər bir baş redaktorla, hər bir media adamından onun da əlaqə yaratması çox mümkündür və hər bir baş redaktorun onunla da əlaqə yaratması mümkündür. BMT-nin İnsan Hüquqları Şurasında Azərbaycanın milli məruzəsi dinlənilib. BMT İnsan Hüquqları Şurasının Universal Dövri İcmal üzrə işçi qrupunun 30-cu sesiyası çərçivəsində Cenevrədə Azərbaycanın milli məruzəsinə baxılıb. Ölkə başçısının 2018-ci il 7 may tarixli sərəncamına uyğun olaraq ölkəmiz sesiyada yüksək səviyyədə nümayəndə heyəti ilə təmsil olunub. Tədbirdə nümayəndə heyətinin üzvü Ədliyyə Nazirinin müavini Toğrul Musayev iştirak edib. Azad Rəhimovun oğluna xəbərdarlıq, rəhbərliklə oynamağa cəhd etmə. Tanınmış Britaniyalı avtoidman eksperti Joe Seward öz bloqunda Bakıda Formula 1 yarışlarının təşkilatçılığına xəbərdarlıq edərək Liberty Media şirkəti ilə müqavilənin şərtlərinə yenidən baxmaq cəhdindən əl çəkməyə çağırıb. Bakı Şəhər Halqası şirkətinin direktoru, İdman və Gənclər Nazirinin oğlu Azad Rəhimov bir neçə dəfə xarici kivlərə bildirib ki, Azərbaycanda Formula 1 yarışlarının keçirilməsinə dair müqavilənin şərtlərinə yenidən baxmaq lazımdır. Çünki Azərbaycan bu yarışlar üçün başqalarından iki qat çox ödəyir.
Bakıda Formula 1 yarışlarının keçirilməsi üçün müqavilənin müddəti 2020-ci ildə başa çatır. Razılaşmaya görə müqavilənin daha 5 il uzadılması nəzərdə tutulur. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.